Azərbaycanı tanıyaq və tanıdaq deyib, yarışmamızın 10-cu yubiley mövsümünə başlayırıq. Maraqlarım əsasən kitab oxumaq, mahnı qulaşmaq, bir də avtomobillərlə daha çox maraqlanıram. Avtomobillərlə maraqlanırsınız? Toplayırsınız avtomobil modellərini? Olur, yəni. Olur. Maraqlanıram həm haqqında. Ən çox, yəni, sevdiyiniz bu avtomobil markası hansıdır? BMW. BMW? Əla seçimdir. Deyirlər, Mercedes-i almanlar xarici vətəndaşlar üçün buraxır, BMW-ləri isə elə alman vətəndaşları üçün. Belə bir zarafat var. Maraqlarıma gəldikdə isə boş vaxtlarımda, əslində çox boş vaxtım olmur, amma olduqca musiqi dinləməyə çox sevirəm. Hansı misal üçün? Əslində çox fərqlənmir, həmin andakı ruh halına bağlıdır. Tək yaxşı musiqi olsun. Maşınlarla maraqlanmırsınız, Ləman xan? Siz, deməli, oxuyursunuz filologiya fakültəsində. Yəni, gələcəkdə siz pedagoji fəaliyyətlə məşğul olacaqsınız. Bilmirəm, savadlı kadr olsam, həlbəyəm. Savadlı kadr olmaq üçün neynəmək lazımdır? Oxumaq və çalışmaq. Bəli. Biz əminik ki, siz oxuyacaqsınız və çalışacaqsınız və savadlı kadr olacaqsınız. 2019-cu ildə Azərbaycan Dövlət İqtisad Universitetinə mühasibat çotu və audit ixtisasına qəbul olmuşam. Boş vaxtlarımda filmlər izləyirəm. Böyük azərbaycanlı alim, filosof, şair Əhvədi Marağayının bir fikrini səsləndirmək istəyirəm. O deyirdi, sən ancaq öyrənməklə ucalarsan.